Paşinyanın seçki qərarının arxasındakı Şux Qarabağ sevdi. Dekabr ayında Ermənistanda növbədən kənar parlament seçkiləri keçiriləcək. Nikol Paşinyanın gözlənilməz seçki qərarı dolayısıyla Dağlıq Qarabağın naqişəsi ilə bağlı. Bu barədə erməni politoloq Armen Sarkisyan deyib. Erməni politoloq düşənbədə Azərbaycan prezidenti və Ermənistanın baş nazirinin görüşünü xatırladaraq qeyd edib ki, Bakı Paşinyanın danışıqlarda Dağlıq Qarabağın iştirakı iddiasından əl çəkməsi qarşılığında bu razılaşmaya gedib. Paşinyan düşənbədən qayıdandan sonra təcili şəkildə parlament seçkisinin keçirilməsi ilə bağlı qərar qəbul etdi. Bu fakt onu deməyə əsas verir ki, növbədən kənar parlament seçkilərinin keçirilməsi haqqında tələsik qərar Qarabağ problemi üzərində hansısa planla bağlıdır. Bu, Azərbaycanın istəyinə uyğun kimi görünür. Azərbaycan Xarici İşlər Nazirliyi də bəyanat yayaraq bildirdi ki, Ermənistanda növbədən kənar parlament seçkilərindən sonra yeni hökumətin işğal altındakı ərazilərdən erməni hərbi birləşmələrinin çıxalması ehtiyacını anlayacağını ümid edirik. Digər tərəfdən son zamanlar Qarabağ münaqişəsinin nizama salınması ilə bağlı müəyyən intriqa nəzərə çarpır. Birincisi, ABŞ prezidenti Donald Trump müstəqillik günü ilə bağlı Ermənistanın baş nazirinə göndərdiyi təbrik məktubunda da qeyd etdi ki, qarşıdakı aylarda Dağlıq Qarabağ münaqişəsinin nizama salınması üçün yeni imkanlar yaranacaq. İkincisi, bu günlərdə ABŞ dövlət katibinin Avropa və Asiya məsələləri üzrə köməkçisi George Kentin Bakıda bəyan etdi ki, New Yorkda Azərbaycan və Ermənistan Xarici İşlər Nazirliyinin rəhbərlərinin, həmçinin düşənbədə Azərbaycan prezidenti və Ermənistanın baş nazirinin görüşü son zamanlar Dağlıq Qarabağ münaqişəsinin nizama salınması istiqamətində irəliləyişlərin olduğuna işarədir. Kentin əlavə etdi ki, ABŞ münaqişənin Madrid prinsipləri ilə nizama salınmasında öz öhdəliklərinə sadiqdir. Göründüyü kimi bu bəyanatlar ABŞ-ın regionda aktivləşməsinin sübutudur. Buna paralel olaraq Rusiya mətbuatı da postsovet məkanında münaqişələrin nizama salınması mövzusunu aktivləşdirdi. Hətta Rusiya müdafiə naziri Sergey Shoigu münaqişələrin nizama salınması ilə maraqlandığı haqqında da xəbərlər çıxdı. Məhz Shoigu Azərbaycan və Ermənistanı barışdırmaq niyyətindədir. ABŞ-ın Cənubi Qafqaz xüsusilə Dağlıq Qarabağ münaqişəsi üzrə siyasəti yaxın gələcəkdə özünü açıq şəkildə ifadə edəcək. ABŞ hələ ki ərazilərin müəyyən hissəsinin azad edilməsi olmadan münaqişənin həll edilməsi mümkün deyil tezisi üzərindən çıxış edir. Mümkündür ki, Ermənistanda növbədən kənar parlament seçkilərindən sonra planlar ortaya çıxsın, deyə politoloq bildirib.